Lənkəran rayonunda 1967-ci il təvəllüdlü səyyalı fala baxmaq adı ilə həmyerlisi Aytənə qarşı dərəduzluq edib, Lənkəran şəhəri mərkəzi bazarında səyyalı ilə müraciət edən Türkəkəran kənd sakini Aytən ailə qurmaq bilmədiyini və bununla bağlı çətinliklərin olduğunu bildirib. Ondan falına baxaraq köməklik istəyib. Sayalı Aytənə həyətindəki problemlərin yaşadığını, evin həyətinə bastırılmış cadu ilə əlaqəli olduğunu bildirib, cadunu zərərsiz vəziyyətə gətirmək üçün 600 manata razılaşıb. Məbləğin 100 manatını həmin vaxtı mərkəzi bazarda, qalan 500 manatını isə Aytənin yaşadığı həyətin fərqli yerlərində içərisində müxtəlif əşyalar olan 4 bükümü çıxardıqdan sonra alıb. İstintaq orqanı tərəfindən sayalının barəsində Cinayət Məcəlləsinin 178.1 dərəduzluq maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən sayalı ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilməyib. O bildirib ki, 2023-cü il tarixdə günorta evdə olduğu zaman sonradan adını bildiyi Aytən xanım onlara gəlib. Aytən mənə dedi ki, Astara rayonunda özünə baxdırıb və orada ona bildiriblər ki, həyətlərində cadular bastırılıb, onları çıxartmaq lazımdır. O məndən həmin cadıların çıxarılmasını xahiş etdi və bir cadını neçə manata çıxartmağımı soruşdu. Bildirdim ki, cadunun birini 150 manata çıxarıram. Aytən xanım mənimlə razılaşdı. Dedi ki, evə gedəcək, məsləhətləşdikdən sonra pulu hazır olsa ona zəng vuracaq, deyə sayalı ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, bir müddət sonra Aytən ona zəng vurub və onu evlərinə dəvət edib. Aytənin harada yaşadığını bilmədiyim üçün ondan ünvanını soruşdum. Evlərinin Lənkəran rayonunun Türkəkəran kəndində olduğunu bildirdi. Ondan kəndə məni aparmaq üçün maşın göndərməsini xahiş etdim. Aytən xanım bildirdi ki, taksi ilə gəlim ödənişi özü edəcək. Qonşuluqda yaşayan taksi sürücüsü Şahinə zəng vurdum. O da gəlib məni götürdü. Birlikdə Türkəkəran kəndinə getdik. Kəndə daxil olanda Aytən xanımla telefon əlaqəsi saxladım. O mənə evlərinin istiqamətini bildirdi. Evə çatanda Şahin maşında qaldı. Aytən xanım məni qarşıladı və biz həyətə daxil olduq. Onlardan bel gətirmələrini xahiş etdim, deyə təqsirləndirilən şəxs ifadəsində qeyd edib. Təqsirləndirilən şəxs deyib ki, cadulardan birini özü, digərini isə Aytənin anası qazaraq çıxarıb. Caduları çıxardıqdan sonra zəhmət haqqı 300 manat eləsə də, Aytən mənə 500 manat verdi. Daha 20 manatı da taksi pulu kimi verdi. Ondan 300 manat əvəzinə niyə 500 manat verdiyini soruşdum. Dedi, zəhmət çəkmişsən. Biz evimizə qayıdanda Lənkəran şəhərində Ləvənci dairəsi adlanan ərazidə polis əməkdaşları maşını saxladı. Bizi polis şöbəsinə apardılar. Şöbədə Bəşir və Natiq adlı polislər məndən 20 manat pulu istədilər. Anar adlı polis mənə kişilərə aid söyüşlər söydü. Onlara neyin etmişəm ki, 20 min manat pul verim. Hardan gətirim? Həmin pulum yoxdur, dedim. Şöbədə Aytənin mənə verdiyi 500 manatı aldılar. Onlara bildirdim ki, bu vaxtı kimi heç kim məndən polisə şikayət olunmayıb. Günorta saatlarının gecə yarısına kimi məni polis şöbəsində saxladılar, sonra buraxdılar, deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. İş üzrə zərər çəkmiş Aytənin sözlərinə görə təqsirləndirilən sayalının iş yoldaşının və kəndçilərinin həyətlərində cadıların təmizlənməsi ilə bağlı tanıyıb. Ona qarşı düşmənçiliyim yoxdur. 25 mart 2023-cü ildə səhər saat 9-da Lənkəran rayonu Böyük Bazar adlanan yerdə sayalı xanımı gördüm və ona bildirdim ki, Astarada molla yanında olmuşam, orada özümə baxdırmışam. Molla mənə bildirdi ki, həyətdə cadu var, gedib onları təmizlətdirim. Buna görə sayalı xanımdan xahiş etdim ki, həyətimdəki caduları təmizləsin. O narahat olmamağı, caduları təmizləyəcəyini bildirdi. Bunun üçün nə qədər pul götürəcəyini soruşdum.
hər bir zadiyə görə 150 manat olmaqla 600 manat alacağını bildirdi. Əlavə olaraq bildirdi ki, ona bizim evə gələtirən taksi sürücüsünə 20 manat verəcəm. Üstümdə 100 manat vardı. Həmin pulu Böyük Bazar adlanan yerdə Sayalı xanıma verdim. Qalan 500 manat pulu da taparaq ona xəbər verəcəyimi bildirdim. 2 saat sonra özüm Sayalı xanımı xanımın evinə getdim və bildirdim ki, evdəkilərlə bu barədə razılığa gəldim. Sayalı xanım öz mobil telefon nömrəsini verdi ki, onunla əlaqə saxlayım, deyə zərər çəkmiş ifadəsində qeyd edib. Zərər çəkmiş deyib ki, həmin gün günorta saatlarında Sayalı xanım onların kəndinə gəlib, bu həyətlərindəki caduları çıxarıb. Onlardan birini əvvəl Sayalı xanım özü qazıb çıxardı. Digərlərini isə anam qazdı. Cəmi 4 cadu çıxdı. Telefonun kamerası ilə çəkiliş apardım ki, Sayalı xanım həqiqətən də caduları aşkar edərək çıxarır, yoxsa yalandan özü gətirərək onları ora atır. Çəkiliş apardığımı Sayalı xanım bilmədi. Çəkilişi öz marağım üçün etdim. Çıxan caduların içərisində sap, daş var idi. Sayalı xanım bildirdi ki, bizi bağlayıblar. Nə yaxşı ki, ölməmişik. Bundan sonra bizdən su istədi. Mən də ona su verdim, deyə zərər çəkmiş ifadəsində göstərib. Zərər çəkmiş deyib ki, Sayalı xanıma 500 manat pul verib. Sayalı xanım narazılıq eləyərək bildirdi ki, pulu az vermişəm. Halbuki o daha çox cadu çıxarıb. Bundan sonra Sayalı xanım getdi. Həmin vaxt anamın halı pisləşdi. O gündən başlayaraq anamın və atamın xəstəliyi mənə mənəvi əzab verməyə başladı. Sonradan qonşumuz dedi ki, o Sayalıya 1200 manat pul verib və çox peşmandır. Sayalı adamı aldadır. Mən də qonşuya bildirdim ki, Sayalı məndən də həyəti təmizləmək üçün pul alıb. Buna görə əvvəl Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng vurdum, daha sonra isə polis şöbəsinə gedərək şikayət verdim, deyə Aytən ifadəsində göstərib. Məhkəmə araşdırması zamanı zərər çəkmiş təkrar ifadə verib və əvvəlki ifadəsini təkzib edib. O növbəti ifadəsində deyib ki, əvvəlki ifadələrinin hadisənin olduğunu, Sayalı xanıma 500 manat pul verdiyini, həmin 500 manat pulun ona qaytarıldığını və 100 manat pulun Sayalı xanımın ona qaytarmalı olduğunu bildirib. Əslində Sayalı xanıma yalnız həyətimdə 500 manat və 20 manat taksi pulu vermişəm. Bundan əvvəl Astara rayonuna Yetər xanımın yanına getmişəm. Ola bilsin ona verdiyim pulu da bu pula qarışdırmışam. Mən polislərin qurbanı olmuşam və onlar mənə nə deyib, mən də onların dediklərini kimi etmişəm. Bunları müstəntiq Akşim müəllim mənə deyib. Mən də Akşim müəllimin dediyi kimi etmişəm. Hazırda mən ortalıqda tək qalmışam, deyə Aytən ifadəsində göstərib. Zərər çəkmiş deyib ki, Lənkəran rayonu Böyük Bazar adlanan yerdə təqsirən şəxs Sayalı xanımı görüb və ona əvvəlcədən 100 manat pul verməyib. Mən həmin gün günorta saat 13 radələrində Sayalı xanımın yaşadığı Lənkəran rayonu Göyşaban kəndindəki evinə getmişəm. Orada razılaşdım ki, Sayalı xanım bir cadunu 150 manata çıxaracaq. Bir müddət sonra Sayalı xanım bizim kəndimizdəki evimizə gəlib, bel istəyib, beli elə birinci özüm, digərini isə anam qazaraq caduları çıxarıblar. Sayalı xanım cəmi 4 cadu çıxarıb, deyə zərər çəkmiş ifadəsində göstərib. Zərər çəkmiş əlavə olaraq bildirib ki, o Akşinlə əlaqə saxlayaraq məhkəmədən nə deməli olduğunu soruşmaq istəsə də Akşin ona cavab verməyib. Bu hadisədən əvvəl mənim polislərlə şəxsi münasibətlərim olub. Mənə polis işçiləri deyiblər ki, hadisə barədə Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng vurum, mən də onların sözlərinə əməl edərək həmin xidmətə zəng vurdum. Bir daha bildirirəm ki, ortalıqda tək qalmışam. Polislər nə deyib, nə yazıblar, mən də onları etmişəm. Çünki polislər məni tək saxlayıblar. Atamın əlinə pot qəbzi düşüb və məndən soruşub ki, məhkəmədə nə gəzirsən, orada nə işim var. İstəmirəm ki, atam bilsin, məni məhkəməyə çağırıblar. Bu səbəbdən də məhkəmənin bildirişlərini evimizə göndərilməsini istəmirəm, deyə zərər çəkmiş ifadəsinə yekun vurub.
Bu cinayet işine Lənkəran rayon məhkəməsində baxılıb, məhkəmə təqsirləndirilən şəxsin törətdiyi əməl üzrə təqsirsiz hesab edib. Onun barəsində bəraət hökmü çıxarıb. Məhkəmə hesab edib ki, sayalının əməli o zaman dələduzluq kimi qiymətləndirilə bilərdi ki, o gizli yolla qabaqçıdan özü zərər çəkmiş şəxsin həyətində həmin caduları bastırıb, öz təşəbbüsünü göstərərək zərər çəkmişlə ünsiyyət quraraq onu ələ alardı. Sonradan onu özünə inandıraraq, özü bastırdığı caduları çıxararaq təqdim edərdi. Hazırki hadisə isə bundan tamam fərqlidir. Burada təhrikçi rolunu məhz zərər çəkmiş şəxs oynayıb. Hökmdə qeyd olunub ki, təqsirləndirilən şəxs qabaqcadan zərər çəkmiş şəxsi tanımayıb, hansı kətdə və hansı ünvanda yaşadığını bilməyib. Qabaqcadan ola bilməzdi ki, zərər çəkmiş şəxs onu öz problemi ilə əlaqədar müraciət edəcək. Buna görə də o qabaqcadan orada hər hansı bir cadu bastıra bilməzdi. Məhkəmə hökmündə qeyd edir ki, elə insanlar var, onlarda öncə görmə qabiliyyəti olur. Misal üçün, Nostradamusu, Vanqanı, Gürcü xanım Cunanı, Azərbaycanlı Zirəddin Rzaevi göstərmək olar. Zərər çəkmiş şəxsin xahişi əsasında caduların yerini aşkar etməyə qabiliyyəti olan təqsirləndirilən şəxs heç vaxt olmadığı bir həyətə bastırılmış caduların yerini dəqiq göstərirsə, bu dələduzluq əməli deyil. Onlar necə aşkar edir, artıq bu onların işidir. Bu qabiliyyətə görə şəxsi cinayət məsuliyyətinə cəlb etmək mümkün deyil. Təqsirləndirilən şəxs müəyyən muzd qarşılığında xidmət göstərib və xidmət haqqı olaraq zərər çəkmiş şəxs təqsirləndirilən şəxsə 300 manat istədiyi təqdirdə 500 manat pul verib. Zərər çəkmiş şəxs 20 manatı da taksi fəaliyyəti ilə məşğul olan sürücüyə görə verib deyə məhkəmə yekun hökmdə qeyd edib.